Xüsusilə Instagramın son bir neçə həftədə Instagrama daha bir məşhur qədəm qoyub. Bunlardan da biri Maral Tahir qızıdır. Yəqin siz də onun videolarını izləmişsiniz. Bir mənalı qarşılanmır onun dediyi fikirlər. Bax, sənə bir sənətçinin bu cür videolarına münasibətiniz necədir? İnanırsan, mən əslində deyərdim ki, mən sosial şəbəkədə başqalarından aktiv deyiləm. Mən çox az paylaşıram. Mən görürəm, hər gün layklar eləyirsiniz, fikirlər bildirirsiniz, böcəklər qoyursunuz ora. Lazımlı insanlara, mənə lazım olmayanlara baxa bilmirəm, baxmıram. Ona görə də bu suala heç cavab verə bilmərəm. Çünki mənim vaxtım mənə çox dəyərlidir. Vaxtı çox qısadır, tez-tez gedir. Ona görə mən... Yəni, sırf Maral xanım haqqında danışmaq istəmirsiniz. Mənim sənətimə aid, mənim işimə aid, mənim stilimə aid, yəni mənim xasiyyətimə aid. Onunla bir şeylər haqqında danışmıram və onlara baxmıram doğrudan da. Baxmıram.